Xoray pişirmək istəyəndə, acıyanda yadımıza düşür ki, xala soyuducuda nə var? Pensiyalanan alana, pensiyanı gözləyirik qızım. Ki pensiyanı görək hapsan alarıq, onda bir şey alıb yığarıq xaladelnikimizə. Heç vaxt. Deyirəm ki, mənim xaricim pasları doldu. Axşam nağıb getir qoyma biz qaldı. Səhər görsün nağma yedir. Heç xaladelnikim var ki, mən yedim. Kasıb adamam da, neyliyim, o nə var onu deyirəm. Allahdan gizlini aşkar her şey göz qabağında. Hər gün səhər işə gedəndə yadıma düşür görüm nə var, nə yox. Gələndə alımda yumurtadan, yağdan, nədən. Bazara gələndə bir dənə yadıma düşür, sən xalını ekimdə görəsən nə var, nə çatmır ki, alım aparmır. Başqa xalda, ya da uşaq ac olanda açırsan xalını ekib, axırsan xalı deyin ki. Başqa vaxt yadıma düşə bilər. Səhər tezdən duranda. Səhər səhər. Yadımızdan çıxmır, yəni elə hər gün istifadə elədiyimiz xalacelikə açırıq, pişirik. Belə. Hər gecə və hər səhər. Ac olanda. Necə olur? Yəni açırsan, baxırsan, yoxdur bir şey. Gedirsən dükkandan bir şeylər alırsan. Anca evdən gələndən gələ. Hər gün yadıma düşür ki, gedim xalada nə açım görüm orada nə var, nə yox. Sonra da gedim bazarlıq eləyim, gətirim xörəklərimi bişirim. Yəni acıyanda olur çox vaxt. Baxım görüm xaladelnikdə nə var.